Hocam hoş gördük sizi. Görürsünüz yeni il ab havasındayız. Düz 4 ildir mən Azərbaycanda yeni il keçirtmirəm. Acan. Da paylaşacağız bu dersi. 4 ildir biz Azərbaycanda yeni il keçirtmirik. Ona görə məhz ölkədə keçirtmək üçün inanın nə bilim o qədər sevincliyəm. O qədər xoş əlbəttə. Həm də ki bilirsiniz biz müsəlman ölkəsiyik amma bu qədər yeni ili gözəl ab-havada keçirtmək, insanlar belə bu cür mərkəzi küçələrin birində bu cür bəzək, yarmarka, nə bilim oyuncaqlar özüm sevinirəm. 6 ildir bu küçəyə gəlmirəm mən. Yəni dediyimiz Targoya. Yəni 6 ildir mən gəlmirəm. Burada nəsə bir nostalji bir şey var mı Sibilə? Mən Bakıda böyümədiyim üçün, mənim üçün Bakıda böyümədiyim üçün mənim nostalji hisslərim təbii ki Gəncədə oyanır. Bəli, Gəncə ilə bağlıdır. Cəmal sənə çəkiləcək. Bu gün maşallah belə doğuşan paltarındasın. Biz hər zaman belə fərqli görürük. Canım, hər gün mən beləyəm. Ayxan, maşallah artıq böyüyür. Selena üçün necədir ümumiyyətlə Bakıda? Biz yaxınlaşacağız. Selena üçün Bakıda ümumiyyətlə düzdür, bir müddət Türkiyədə yaşadı. Selena üçün necədir Bakıda? Yəni öyrəşə bilib mi artıq? Selena Bakını çox sevir. Çox sevir. Baxın. Biz Selena ümumiyyətlə Targovada olmuyor. Bilirsiniz ki, bir çox müğənnilərimiz belə xalq içində çıxmaq o qədər də xoşlamırlar. Yəni bir növ kompleks olur. Heç. Mənim övladım var. Mən Selena ilə ticarət mərkəzlərinə də gedirəm, alış-veriş mərkəzlərinə gedirəm. Lazım olsa yəni alış-veriş də eləyirəm. Çünki İstanbulda o qədər mən rahat olmuşam ki, artıq öz millətimin, öz xalqımın içindəyim. Sizcə necə olmalıdır? Yəni bilirəm ki, onlardan mənə heç vaxt zərər gəlməz. Ümumiyyətlə 2019-u necə dəyərləndirərdi? Sizin üçün necə keçdi? 2019 biraz pis, hətta çox pis və çox da yaxşı. Çox biz nəyə görə, təbii ki, artıq bir neçə ild İstanbulda yaşayırdım. 3 il idi artıq, 3 ildən çox idi. Oradan bir anda qərara gəldim, artıq mən Azərbaycana qayıtmalıyam. Təbii ki, ona çox məyus oldum, çox gövrəldim. Duyğusal anlarım idi. Amma bir tərəfdən də sevindim ki, yenə də təbii ki, öz millətimin, öz xalqımın, öz vətənimə dönürəm. Amma bir növ dedilər ki, Ayan Türkiyə getməklə şov biznesi də tərk eləyir, Azərbaycanda tərk eləyir, ümumiyyətlə musiqi ilə vidalaşır. Əslində etmişdim. O deyir, insan üçün bir dəli şeytan yatır. Qərara gəldim ki, yox, getsəm də gördüm, yerim boş qalır. Dedim, gedim, mən yaxşı yeni özüm doldurum. Amma Türkiyədə müğənnilik fəaliyyətini yəni davam etdirmədim. Heç vaxt. O barədə heç düşünmürdüm, çünki sırf biznesdir yenə də bizdə. Ona görə, canım, ona görə heç, yəni, yəni, boş bir şeydir onu mən etsəm. Çünki ayan kimi çox var orada müğənnilər. Düşünürəm ki, ümumiyyətlə, mənim ora heç aidiyyatım yoxdur. Düzdür, adınız haradasa qalmaqallarda yayılır. Daha düzgün desə qalmaqallarda sizi çəkmək istəyirdilər. Səbəb nədir ümumiyyətlə? Siz çünki o qədər o deyir, mənə deyir, toxunma, mənə toxunmuyum sənə, belə bir xasiyyətiniz var. Yox, ümumiyyətlə ona qalmaqal deməzdim. Sadəcə olaraq qalmaqal mənim ümumiyyətlə xarakterimdə, təbiətimdə yoxdur. Sadəcə olaraq, bilirsiniz necədir? Gərəksiz insanlar ətrafında neçə ki yaşayır. Yəni, o proseslərə sən də düşməyə vadar olursan. Və çalışırsan ki, əgər nə qədər də bacardığım qədər düşündüm ki, yəni oradan təmiz çıxa bildim. 2090-da xatına barışdınız. Biz xatınla küsməmişdik əslində, heç vaxt küsməmişdik. Sadəcə anlaşılmazlıq olmuşdu. Təbii ki, hər şey gözəldir, hər şey normaldır. Mən hər zaman heç kimin nə arxasıca, nə onun haqqında heç vaxt negativ heç bir şey deməmişəm, deməyəcəm də. Atdımı o atdı. Yəni, biraz incilik oldu siz tərəfdən də, yəqin ki, o sözlərə görə. Yox, incilik yox. Sadəcə anlaşılmazlıq olur. Artıq, təbii ki, o məndən yaşca böyükdür. Mən onu çox istəyirəm. Hər kəsə uğurlar, içində də özümə. Həm də Nadir bəylə də yeni duetiniz, işıqızı gördüm. Yeni duet partlatdı, hətta yeni ildən sonra, yeni ilin ilk günləri hələ təzə duetimiz var, onu təqdim edirik. Oxumuşuq artıq studiyada. Svidenya filan bu proseslər olub tartıb. İnşallah onu təqdim edəcək. Ayaxan, çox belə sevgi dedikoduları, dedilər Nadirlə, sonra dedilər ki, yox. Yox, o mənim dostumdur, o mənim çox yaxınımdır. Onun həyat yoldaşı mənim rəfiqəmdir, Sevinç xanım.
Ona görə də heç vaxt, yəni bizim ailə dostluğumuz var. Yəni ailəcə biz dostuq. Təbii ki, bu düşünürəm ki, normaldır kimlərinsə bu ümumiyyətlə şərhləri, yorumları verməyi. Mən özüm əsas o da özümü bilirəm, Nadir özünü bilir. Ona görə də bu barədə bu mövzuda çox rahatıq. Ayxan, bəs ürəyinin kodunu, Ayanın ürəyinin kodunu oğurlayacaq bir şəxs necə bir şəxs olmalı sizcə? Yox, ümumiyyətlə elə bir şəxs yoxdur. Olmağını da istəmirəm. Çünki həyatımda çox gözəl, çox ideal, çox xoşbəxt anlarım var. Mama. Ona görə də yəni düşünürəm ki, Selena mənə bəs eləyir. Selena sizə Ayan deyir. Ayan deyir, hə, Ayan deyir. Selena mənə Ayan deyir. Elə eşidib yoxsa necə? Yox, inanın, işi düşəndə mama deyir. Mama, görürsünüz, işi düşəndə mama deyir, amma sərf eləməyəndə oluram ayaq. 95 min, 100 minə yaxın izləyicisi var Selena'nın. Hətta baxış sayı 250 min, 300 min. Hətta mənə o gün deyir ki, mənə YouTube-da kanal aç. Çünki onun video bloggerlər, yəqin ki, Family Box TV-ni bilirsiniz, Milana'nı, onunla rəfiqədir. Bəli, tez-tez danışırlar. İndi də deyir ki, mənə kanal aç. Bəs bilirsiniz ki, bəzi müğənnilərimiz, yəni övladlarını nisbətən gizlədir efirdə, amma siz rahatlıqla Selena'nı göstərdiniz. Yəni uşaqlıqdan rahatlıqla. Bir yaşına qədər, çünki bir yaşına qədər çox çirkinik. Gözlədim ki, gözəlləşsin. Ondan sonra başladıq artıq. Yəni. O deyirlər, ki, mərdim asa. Gözlədim ki, gözəlləşsin. Gözəlləşdikdən sonra sizə bənziyir, gözləri maşallah, amma belə xarici görünüşü var Selena'nın. Selena, necəsən? Yaxşıyam. Necədir, xoşuna gəlir buralar? Hə, xoşuna gəlir. Bir dəfə mən eşitmişdim ki, Tolika verişində deyirdin ki, mən darıxıram Türkiyədəki dostlarım üçün, hə? Mən Limaqdakı dostum üçün darıxıram. Kipırda, Limaqdakı. Bizim ancaq Kipırdadır dostlarımız. Biz Azərbaycandan qıraqdayıq. Nədə onun adı? Əsir. Jingle bells, jingle bells, jingle all the way. Oh, what fun it is to ride in a one-horse open sleigh. Instagramda səni görürük, maşallah, və maman da deyir ki, artıq YouTube kanalı da istəyirsən, açasam. Hə, açmaq istəyirəm. Açmaq istəyirəm, aha. Bəs məşhurların övladları ilə Selena kimlə dostluq eləyir ki? Təbii ki, mənim ən yaxın rəfiqəm Vüsalədir, onun övladı da Dilək, yəni onunla zaman keçirir. Deyirsiniz ki, müğənnə olmasını istəmərsiniz. Heç vaxt, heç vaxt istəmərəm, nəyə görə? Çünki belə deyim, ailədə bir ulduz yetərlidir. Mənəm. O da Selena'dır. Bəs eləyər mənə gəlir. Heç gərək duymuram. Yəni bu proseslərdən, bu streslərdən mənə gəlir onun keçməsi daha çətin olar. Çünki o tamam başqa cür böyüyübdür. Sevgi içində, məhəbbət içində. Ona görə inanın, kimsə ona belə baxanda o günlərlə özünə gəlmir. Kim sən? Selena, sən məni qısqandın. Amma düzdür, yalan danışmaqla ne çarası yox da. Nəsə hiss eləyirsə o deyil. Doğrudan. Anam, harada keçirəcəksiniz yeni ili? Yeni ili Bakıda. Bakıda sırf Azərbaycanı onun üçün rahatıq ki, yəni Azərbaycanda olacaq, Bakıda olacaq. Ailənizlə yoxsa səhnədə? Mən bütün yeni illəri ailəmlə keçirdirəm. Novruz bayramı xaric olur ki, məsələn, iş filan. Amma yeni ili hər zaman ailəmlə keçirdirəm. Selin olandan və bir şey. Hə, mən də almaq. Bütün oyuncaqları alacaqsan dünyada. Maşın şovda biraz təklənmə kimi bir şey baş vermişdi yadınızdadırsa. Amma sizi də onun içində ola bilər. Amma çox sevinirəm doğrudan da. Çox xoşbəxt oldum. Bu uğur hər sənətçiyə nəsib olmur ki, səni xalqın sevdiyi, seçdiyi insanlar tək qoymadı və xalq, Azərbaycan, öz millətin, öz
necə deyim, tamaşaçılarımız, mən demeyim xalqın tamaşaçılarımı biraz böyük çıxar. Heç vaxt o sözü sevməmişəm ki, deyim ki, mən. Amma insanların bu qədər ayağa qalxmağı və doğrudan da mənə qarşı haqsızlığın olunduğunu görür. Artıq bu fakt görünürdü ki, sanki sifarişlər, sanki nələr, amma insanlar hər şeyi anladı və yanımda olan bütün dostlarıma təşəkkürümü bildirirəm. Ən birinci özəl təşəkkürüm Tolikadır. Çünki doğrudan da sanki elə bir insanların gözünü açdı. Sevinç Sevil, Rəqsanə, Ruhi xanım. Yəni onların o jestlərini mən heç vaxt unutmaram. Bu qeyri-mümkündür. Nə də etsəm qaytara bilmərəm əvəzində. Ayaq ümumiyyətlə insan kimi kinli qala bilirsinizmi? Heç vaxt. Arada mama mənə deyir ki, yadva sal. Məsələn, bunu eləmişdi. Deyirəm, bunun yadında deyil. Bəlkə də, bilirsiniz necə, deməyim önəmsəmədiyim insan. Bəlkə də çox istəmirəm deyə, yəni mənim üçün önəmli, mənim həyatımda dəyər verdiyim insanlar olmadıqları üçün o insanlar haqqında kin yadımda olmur. Amma yox, olur ki, yaxın insanlar olur, deyirsən, uman yerdən küsənlər, o zaman yadımda qalar. Formada qalmağın sirri, siz hər zaman biz... Formada belə qadınların məni sevməyi. Mən hər zaman dostlarıma zarafatla bir söz deyirəm ki, ömür boyu acam. ömür boyu nəsə yemək istəyirəm, onların əlində kartof filan görürəm, ürəyim istəyir. Amma nə eləmək olar? Yəni, diyetə filan saxlayırsınızmı xüsusi bir? Təbii, çalışdığımız bir firma var ki, onlarla iş birliyindəyəm Bakıya gəldiyimdən bəri. Yəni 46-47 bu normadır, yəni çəki belə olmalıdır. Bir ara gəlib çıxmışdım 57-yə. Artıq iflic olma dərəcəsindəydim. Ümumiyyətlə, siz əməliyyatlara necə, münasibətiniz? Yəni, mən bildiyim qədər ancaq burundu sizdə, yəni başqa bir... Məndə ancaq burundu və üst dodağımda çox-çox 3 il bundan öncə etdiyim dolğudur. Yəni, o dolğu bilirsiniz ki, sovrulur, gedir. Təbii ki, bunu vizajlarla, make-up-larla, bəlli bir konturlarla eləyə bilirik. Amma estetik əməliyyata çox da gözəl baxıram. Çox gözəl baxıram. Niyə? Ehtiyacı varsa insanın, hop, lazım. Bədən quruluşunda dəyişikliklərə. İstəyərəm. İstəyərəm. Zamanı gələndə istəyərəm. Yəni, çünki deyirlər ki, kupşuna oxşur bəzi müğənnilər deyir ki. Yox, o dərəcədə də yox, inanın. Olur ki, belə ifrat dərəcəsinə gətirirlər. Ona yaxşı deməzdim mən ki, yaxşı baxmıram. Çünki, bilirsiniz, o karikaturlu şəkillər olur, ona oxşamağa başlayıblar. Amma belə estetik normal, ehtiyacımız varsa eləyə bilərik. Ayaq xanım, ümumilikdə necə keçdi sizin üçün? Yəqin ki, fərqli oldu da bu gəzintimiz. İnanın, belə çox maraqlı keçdi. Düşünürəm ki, bu mikrofon olmasaydı, bəlkə də heç tanımayacaqdı. Yəni, bilim, bilmirəm necə. Amma təbii ki, mənim gözəl gəncəmdə də belə bir gözəl süsləmələr və zədilmələr var icra hakimiyyətinin önündə. Ona görə də orada gedəndə, orada da məndən çox Selena ilə şəkil çəkdirdilər. Amma çox xoş oldu suallarınız, bura məni gətirməyiniz, təklifdə bulunmağınız yaxşı oldu. Yəni, insanlarla, nə bilmə, cəmiyyətin içində tamam başqadır. Sevgini daha çox hiss eləyirsən. Mən belə düşünürəm. Bir daha bildiniz ki, siz yenə də getsəniz də, qayıtsanız da. Mən bir daha bildim ki, öz vətənimdə məni daha çox sevirlər. Yəni, burada Ayanam, ən azından Ayan Babakişiyevayam. İstanbulda yaşadığım müddətdə mən bilirdim ki, mən Ayan Babakişiyevayam. Amma burada hər kəs bilir, hər kəs sevir, mən də onları sevirəm. Əgər məni dinləyirsinizsə, çalışın, başqa müğənniləri də təbii ki dinləsəz, keyfiyyətli musiqi, keyfiyyətli mahnı, keyfiyyətli ifaçılarımızı sevin. Mən belə deyərdim, zövqünüz körlanmasın.